Bu Sahil babayı bizim kişiler niye bu günə salır? Bunun nədir məqsədi? Niye nüfuzuna salır? Görürsən onun öz başına gəlsəydi bu xəstəlik, o özünə bu qanunu tərtib eləyərdi mi? Oğul lazımdır, qız lazımdır. Jurnalistlər gəlsin oradan çəksin. Amma mənə maraqlıdır, bir dənə jurnalist gəlmir. Kanalımızın qaynar xəttinə müraciət edən Sumqayıt şəhər sakini Sitarə Məmmədova Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən şikayətçidir. Onun sözlərinə görə, Nazirliyə məxsus əlillərin bərpa mərkəzində süründürməçilik edirlər. Həyat yoldaşı Vidadi Məmmədovun əlillik pensiyası üçün bir çox qapılar döysə də, müsbət bir cavab olmayıb. Vətəndaşın şikayətini sizlərə təqdim edirik. Xahiş edirəm, olduğu kimi verin. Bu suala cavab axtarırsınız. Bəli, xahiş edirəm, olduğu kimi cavab verin. Sahil Babayev, niyə bu xalqı, bu Azərbaycan kişilərini bu hala salır? Bu hala, xəstələri. Xəstələri. Xəstələri, sağlamlanmaq üçün. Həqiqi xəstələri. Həqiqi xəstələri. Görəsən, onun öz başına gəlsəydi bu xəstəlik, onun nə nəticə çıxardardı? O yoldaşına möhtac olsaydı, o neyniyərdi? Bax, mən indi neyniyim? Məni kimi neçə qadınlar var. Neynəsin? Ev yox, eşik yox, heç nə yox. Bax, o əlillərin bərpa mərkəzinə getmişdiniz. Nə qədər insan var idi orada? O qədər, onu deməklə olmaz. Növbəni mən yazırdım. Ona oğul lazımdır, gəlsin oradan çəksin, göstərsin. Oğul lazımdır, qız lazımdır. Jurnalistlər gəlsin oradan çəksin. Amma mənə maraqlıdır, bir dənə jurnalist gəlmir. Qapıda çünki polis var, darvazada bilirsiniz də. Darvazada mühafizəçi var. Polis. Yox, o darvazadan çöldə ki, növbələr qalın. Bəli. Ağcıqanadlar bizi orada yiyirik, müsibət eləyirik orada. İçəri girənə kimi. Niyə gəlib onu səhv edir? Fikrinizcə, yəni orada gələnlər hamısı əli dolu mu qayıdır, əli boş mu qayıdır? Bax. Ora elə xəstələr gətirirlər, mən yoldaşıma şükür eləyirəm. İnanın mənə. Ora elə ana var. 46 yaşında paraliz, iflic vurmuş qızı sürüyə-sürüyə gətirir ora. Bir yolundan qardaş tutur, bir yolundan ana tutur. Deyir, mən bunu neyniyim, anadan gəlmə paralizdir. Onun əlilliyi kəsilir. Bir-birimizin sakitcə üzünə baxıb gəlirik. Nə deməli? Bax, nə düşünürsünüz bir-birinizin üzünə baxanda orada? Nə fikirlər keçirdiyinizdə? Əlasızlığımızı, acizliyimizi nə düşünürüz? Səslərimizin quruma çatmamazlığı. Bir dənə səsimizi bəlkə bizim möhtərəm prezidentimiz eşidir. Bəlkə bizim birinci xanımımız Mehriban xanım eşidir. Eşitsə bizim səsimizə səs versə olar səs verəcək. Çünki 5 dəfə getmişəm mən əlilliyə. 5 dəfə nəticəsi olmuyor. Ümidiniz varmı bundan sonra? Ümidimiz ancaq möhtərəm prezidentin, bir də Mehriban xanımın səsimizi səs eşitsə onadır. Sahil Babayevdən artıq ümidim ümidi yoxdur. Ümidim yoxdur. Ümidim bu Sahil Babayevin əlinə əsasən çıxartmışam da bunları. Öz başımdan çıxartmamışam. Bunun kardiyoqram, yoldaşımın ürəyinin kardiyoqramasını çıxardanda birinci mərtəbədə kardiyologin üstündə mənə mühafizəçi qışqırdı ki, Vidadinin yoldaşı özün salsın içəri. Nə yaxşı ki, əlimdə mənim kola butulkası var idi səri. Saçmışam su butulkayla, yoldaşım üzrünə nəfəs ala bilmirdi. Mənim gücüm də çatmırdı axı onu qaldırmağa. Məni bir sual düşündürür. Üç nömrəli xəstəxanalıq deyil. Sahə həkimliyi deyil. Yatdığı, əməliyyat olunduğu xəstəxana deyil. Mərkəzi əlillərin bərpası deyil. Bəs bura haradır? Biz hara gedək? Nə, əgər onlar deyillərsə bizlik deyil. Bəs niyə bu qapıya o qapıya yollayırlar bizi? Ürək xəstəsini bu qapıda gözləyirik. Bir saat əvəzinə 4 saat ayaq üstə. 4 saat əvəzinə 6 saat. Səhər 5-in yarısından biz tuturuq, taksini gedirik ora. Axşam saat 6-da, 7-də ümidlə evə gəlirik ki, narahat olmaq kişi bərpa olunacaq. Bəs sizlik deyilsə bizi niyə yolluyursunuz həkimlərə? Yolluyursunuzsa bu nayonu başımıza gətirirsiniz. Bu sualımıza cavab istəyir. Durumum onsuz da yaxşı deyil idi, nə qədər geri getdi. Bu bir. İkinci yoldaşımın üzünə baxa bilmirəm. Nəyə görə bükülüb oturub orada? Yəni əvvəl heç olmasa kişi evə pul gətirəndə nəfər olur. Hökümlü olur da, düzdür. Kişi evə pul gətirməyəndə günahı olsa da, olmasa da
qapılır öz aləminə. Bu Sahil Babayev bizim kişiləri niyə bu günə salır? Bunun nədir məqsədi? Niyə nüfuzdan salır? Görəsən onun öz başına gəlsəydi bu xəstəlik, o özünə bu qanunu tərtib eləyərdimi?